الحمد لله رب العالمين وصلى الله على نبينا محمد وعلى آله وأصحابه أجمعين أما بعد Bugünləri qardaşlarımızdan biri, Allah ondan razı olsun, bir sual göndərib. Subhanallah, sual olduqca təsirli bir sualdır. Həqiqətən Allah da şahiddir dediklərimə özümə çox təsir etdi. Və istədim ki, Allahın izni ilə o qardaşın sualını geniş şəkildə, necə ki, belə də xahiş eləyib oxuyacağım sualı, cavablandırım inşallah. Qardaş yazıb ki məktubda Əssəlamu aleykum və rəhmətullahi və bərəkətu Günah edən insan hidayət üzərindədir Sualı belədir Qardaşın sualı Günah edən insan hidayət üzərindədir Və etdiyi günahın cəzasını da anlayır Rəbbindən qorxur Tövbə edir Sonra təkrar-təkrar o günaha yenə də qayıdır Sonra yazıb ki qardaş Bu cür günah sahibinin tövbəsi vardırmı? Qəbuldurmu? Sonra buyurur ki, dəfələrlə eyni günahı edib, tövbə edib, yenə o günahı edənin yenə də tövbə etməsi lazımdırmı? Bu cür hal üzərində olan üçün nizat nədir? Onun tövbəyə müvəffəq olması üçün ümid varmı? Subhanallah, təsirli bir sualdır. Allahın izni ilə bu məsələni geniş şəkildə inşallah götürəcəyik. Rica edirəm ki, diqqətlə dinləyin, barakallahu fikum. Allahdan dilərəm ki, danışdıqlarımı Allah subhanahu taala həm özüm üçün, həm də sizlər üçün faydalı etsin. İlk olaraq bilmək lazımdır ki, bizim başımıza gələn müsibətlər, üzr istəyirəm, özümüzün iki əllərimizlə qazandığımız günahlara görədir. Yəni, nə baş verirsə, bunu mənhəc olaraq fikirləşmək lazım, bilmək lazımdır ki, bu bizim özümüzün günahlarımıza görədir. Bu bilirsiniz, haraya işarə edir. Bu ona işarədir ki, Allah Subhanahu ve Teala qullarına zülüm etməz. Bunu insan gərək mənhəc etsin özü üçün. Allah Subhanahu ve Teala asla qullarına zülüm etmir. Buyurur ki, kitabında, İnna Allaha la yazlimu nase şey'a velakinna nase enfusuhum yazlimun. Allah subhanahu ve taala insanlara zulüm etmir, lakin insanlar özləri özlərinə zulüm edirlər. Necə ki Qudsi hədisdə ilahi hədisdə Allah subhanahu ve taala buyurur ki, hədis uzundur, bizə lazım olan yeri. Femen vecede hayran felyahmedillah. Kim xeyir taparsa Allah'a həmd etsin. Fikir verin. Sonra buyurur ki Subhanahu ve Teala ve men vecede gayra zalika fe la yelumenne illa nefse. Kim de bundan başkasını taparsa öz nefsinden başka hiç kimse kınamaz. Ayetlerden, hadislerden görürük ki başımıza gelen günahlar, başımıza gelen musibetler özümüzün günahlarımızın üzbatındandır. Buca Allah başka bir ayette buyurur ki ve ma asabakum min musibetin fe bima kasabat eydikum ve ya'fu an kesir. Gəlin, elə bir şeyə diqqət edək ki, elə bir şeyə baxaq ki, o ayət həqiqətən Subhanallah, o qədər əzəmətli bir ayətdir ki, Allah Subhanahu taala buyurur ki, "Və mə əsabəkum min musibətin." Başınıza gələn bir müsibət, istənilən bir müsibət, hər hansı bir müsibət özünüzün əllərinizlə qazandığınız günahlara görədir. Başqa ayədə Allah Subhanahu taala buyurur ki, "Zəhara al-fəsadu fil-barri vəl-bəhr bimə kəsəbət əydin-nəs." Fikir verin Subhanallah. Suda və quruda pozuntular baş verdi. Bimə kəsəbət əydinnəs. İnsanların günahlarının uzbatından. İnsanlar əlləri ilə bunu neyiniblər? Qazanırlar. Allahu akbar. Allah Subhanahu Teala qullarına qarşı nə qədər rəhimlidir. Fikir verin. İnsanlar günah edir. Quruda və suda pozuntular baş verir. Sonra Allah Subhanahu Teala rəhmətindən insanlar Allaha dönsünlər deyənə Bəzi şeyləri onlara daddırır ki, fikir verin. Zaharal fesadu fil barri vel bahr bima kasabat aydin nas. Niyə görə? Liyuzigahum ba'd allazi amilu. Onlara bəzilərini daddırırıq ki, bəlkə nədir?
Məqsəd nədir Allah subhanahu təala bizə dadırdığında? Lə'alləhum yarci'un. Bəlkə qaydalar, subhanallah. Fikir verin, Allah subhanahu təala nə cür əzəmətlidir. Bunları bildikdən sonra ki, biz özümüz səbəb olmuşuq, bu çox mühümdür. Bəzən olur ki, insanların başına bir şeylər gəlir, Allah korusun. Sonra hər şey, Allaha ittiham edirlər, Allah korusun. Huzur etmək olmaz. Biz bilməliyik ki, nədir? Nə ediriksə, nə etmişiksə, bu bizim günahlarımızın müqabilindədir. Günahlarımızın nədir? Müqabilindədir. Allah subhanahu təala qullarına qarşı rəhimlidir, subhanahu wa ta'ala. Yaxşı deyək ki, halımız gəlib o hala satıbsa ki, biz bu hal üzərindəyik, qardaşın sualından göründüyü kimi. Nədir bunun ilacı? Üç ayənin üzərində inşallah ki, nədir? Müzakirə edəcəyik. Diqqətli olun burada, barakallahu fikum, burada elə qaydalar var ki, vallahi bəzən olur ki, o bizdə bir misal var, deyirlər ki, qızıl hərflərlə yazmaq lazım. Deyərdim ki, bunları ağlamaq lazımdır, vallahi ki. Göz yaşlarını yazmaq lazım, subhanallah. Elə bir qaydalardır ki bunlar. Allah subhanahu wa ta'ala qullarına qarşı gör nə cür xitablar edir. Birinci ayədə Zümər surəsində Allah subhanahu wa ta'ala buyurur ki Qul ya ibadi. Fikir verin. Qul ya ibadi. Nə işidirsiniz? İbadi sözünün arxasında ya hərfi var, məd var orada. Yəni təcvid bilən qardaşlar bilirlər. Ya ibadi. Bu cür oxunur. Başqa bir ayədə həmin bu surənin 15-ci ayəsində Allah subhanahu təala buyurur ki: "Ya ibadi." Ya ibadi. Dal hərfinin altında kəsrə var. O birisi ayətin, birinci oxuduğum ayətin dəldən sonra ya var, uzatma işarəsi var. Ayət bucuna oxunur. "Qul ya ibadi." Uzadılır. Eşidirsiniz özü? Bir də o birisi ayədə necədir? "Ya ibadi." Dəldən sonra nə yoxdur? Uzatma yoxdur. Sizə bunların təfsirləri yoxdur mu? Bunların mənaları yoxdur mu? Şübhəsiz ki, Allahın kəlamı subhanahu wa ta'ala. İndi baxın ayətlərə. Allah subhanahu wa ta'ala buyurur ki, Qul ya ibadi, əlləzina əsrafu alə ənfusihim, la taqnatu min rahmətilləh, inna allaha yaghfiru zunubə cəmiyə, innəhu huvəl ghafurur rahim. Ey mənim özlərinə, zülm etməkdə həddini aşmış qullarım. Fikir verin. Ey mənim özlərinə zülm etməkdə həddini aşmış qullarım. Baxın, subhanallah. Allah subhanahu wa ta'ala burada kimləri çağırır? Günahlarda, özlərinə qarşı günahlarda həddini aşmış qulları çağırır. Allah-u Teala namaz əhlini çağırmır. Oruc əhlini çağırmır. Zəkat əhlini çağırmır. Həcc əhlini çağırmır. Yəni, mömin qulları, Allaha ibadət edən qulları çağırmır burada. Əksinə, günahkar qulları çağırır. Subhanallah. Elə siz deməyin, buradakı sirr oymuş. Ayədə, yə ibadi. Buradakı yə, ərəb dili qramatikasında nədir? Yə mütəkəllimdir. Allah özünə nisbət edir. Subhanahu teala. O qulları özünə nisbət edir. Yəni, təfsirçilər buyurur ki, rahiməhumullah, Allah subhanahu wa ta'ala qullarına deyir ki, ey özlərinə qarşı hədlərini aşmış qullarım, mənim qullarım. Fikir verin, sizə bir misal verəcəm. Deyirəm ki, qaləmi, hədə qaləmi, bu mənim qələmimdir. Hədə kitabi, məsələn, bu mənim kitabımdır. Burada nisbət bildirir, yə mütəkəllim. Allah subhanahu wa ta'ala o qulları, o günahkar qulları, nə deyir? Özünə nisbət edir subhanahu wa ta'ala. Deyir ki, onlar mənim qullarımdır. Baxmayaraq ki, onlar nə üzərindədirlər? Həddi aşmış. Özlərinə cürlə. İsraf sözü bilirik, nədir israf? Bir şeydə israf etmək. Allah nə deyir subhanahu wa ta'ala? Qul ya ibadilləzina əsrafu. İsraf şəkildə, çoxlu şəkildə günah edənlər. Subhanallah. Çoxlu şəkildə günah edənlər. Qardaşın sualın cavabı deyilmi? Bəli, qardaşın sualın cavabıdır. Çoxlu şəkildə günah edən qullarıma de ki, Lə təqnatu min rəhmətilləh. Allahın rəhmətindən ümidinizi üzməyin. Allahın rəhmətindən ümidinizi üzməyin. Məhməkən, nə qədər olursa olsun günahlarınız səmaya qədər çatsın. Yetər ki, siz nədir? Allaha tövbə edəsin. Yetər ki, siz Allaha dönəsin. Qul ya ibadiyəlləzina əsrafu. Evə dönərkən, barakallahu fikum,
Evə dönərkən, evinizə qayıdarkən bu ayəti oxuyun və fikirləş, təfəkkür və tətəbbür edin. Zümər surəsi 53-cü ayə. Qul ya ibadiyəlləzina əsrafu. Ey mənim özlərinə zülm etməkdə həddi aşmış qullarım. Başqa bir məsələ. Birdən deyəsiniz ki, burada zülm keçir. Nə demək? İnsan günah eləyəndə özünə zülm edir. Zülm üç qismə bölünür. Birinci qism nədir? Allaha olan zülm, o şirkdir. İkinci qism zülm, insanlar arasında olan zülm. İnsan başqa bir insana zülm edir, Allah korusun. Üçüncü qism nədir? İnsan günah edir, özünə zülm edir. Subhanallah, subhanallah. Rəbbimiz bizi nə cürə tanıyır, lə ilə illallah. Nə cür tanımasın ki, o bizi xəlq eləyib, subhanahu wa ta'ala. O bilir ki, bizim nəfslərimizdə nələr var. Bilir ki, bizim kimi insanlar olacaq, subhanahu wa ta'ala elmi ilə bilir, günahlar edəcəyik. Ola bilsin ki, bəzən ümitsizliyə gedəcəyik. Şeytan elə bunu istəyir, Allahın düşməni yeri gəlmişdir. Şeytan vəsvəsə edir ki, insana, sənə tövbən yoxdur. Sən nə qədər günah eləmişsin. Filan şey eləmişsən, filan şey eləmişsən, filan şeylə xeyr. Bilmək lazımdır ki, Allah subhanahu wa ta'ala, Allahın rəhməti genişdir. Fikir verin ayətin sonuna. İnna Allah yaghfiru zunuba cemi'a. Allah subhanahu wa ta'ala bütün günahları bağışlayır. Bütün günahları. Nə günah olursa olsun. Yəqin olmaq lazımdır, bilmək lazımdır ki, insan nə cür Allaha günah edirsə etsin, yetər ki Allaha tövbə etsin. Yetər ki nədir? Allaha tövbə etsin. Başqa ayə keçməmişdən öncə burada bir fayda var. Onu da zikr eləyim Allahın izni ilə. Bilirsiniz ki, barakallahu fikum, bütün günahlar bağışlanır. Yalnız şirkdən başqa. Kimsə bunu oxuyarsa bu ayəti fikirləşməsin ki, nə günah edirəmsə edim, bağışlanacam. Unutmaq lazım deyil ki, şirki Allah bağışlamır. Başqa ayədə Allah Subhanahu taala buyurur ki, Nisa surəsində İnna Allaha la yaghfiru an yushraka bih və yaghfiru ma dun zalika limen yasha. Allah ona şərik qoşanı əsla bağışlamaz. Ondan başqa günahları istədiyinə bağışlayar. Bunu fayda üçün dedim, barakallahu fik. Şübhəsiz ki, biz əhlüsünnə və cəmaə olaraq bu ayətləri, hədisləri cəm etməliyik. Dönürük təzə nədir mövzumuza. Başa sala bildinmi? Daha doğrusu fikrimi çatdıra bildinmi ayətlərin arasında olan fərqi? Yenə bağışlanma ilə bağlı olan başqa bir ayətə fikir verin. Allah Subhanahu taala buyurur ki: "Nəbbi ibadi." Nə gəldi orada yenə? Dəldən sonra ya gəldi. Yenə niyə görə sizə? Yenə bağışlanma var imiş. "Nəbbi ibadi anni anal gafurur rahim." Qullarıma xəbər ver ki, həqiqətən bağışlayanam, rəhmedənəm. Qullarıma xəbər ver ki, həqiqətən bağışlayanam, rəhmedənəm. Amma fikir verin. Və ənə əzəbi huvəl əzəbul əlim. Eyni zamanda da əzabım da çox şiddətlidir. Allah korusun. Allah subhanətə ələnin bağışlaması var və bir dənə var, əzabı var. Bu nəyə görədir? Bu ona görədir ki, barakallahu fikum, insan arxain olmasın. Əhlüsünə və cəmaa, Əhlüsünnə və cəmaa cəm edir üç şeyi. Qorxunu, ümidi, sevgini. Diqqətli olun bura. Xavarizlərdən fərqli olaraq, xavarizlər həmişə nədir? Qorxu ayətlərini gətirirlər. Murciyələr ümid ayətlərini, sufilər də Allah qorxsun nədir? Sevgini. Amma Əhlüsünnə və cəmaa nə edir? Üçünü cəm edir. Bir quşa bənzədirlər. Quşun başı var, sağ qənədi, sol qənədi. Bizim halımız bu cür olmalıdır. Allah rəhimlidir, subhanahu wa ta'ala, bir o qədər də nədir, əzabı şiddətlidir. Baxın, ikinci ayədə dedik ki, barakallahu fikum, Ya ibadi fəttəqun. Ey qullarım, məndən qorxun. İndi gəlin bunların arasında fikirləşək bu ayətlər. Birinci ayədə necə idi? Dedik ki, Allah subhanahu wa ta'ala kimləri çağırır? Günahkar qulları. Dedi ki, namaz əhlini, zikr əhlini, ibadət əhlini çağırmır. O insanlar ki, günahkarlardır, onları çağıranda o qulları özünə nisbət elədi, Subhanahu wa ta'ala. Amma təqvaya çağıranda, orada demədi ki, ya ibadi. Dedi ki, ya ibadi. İkisi də əslində nədir? İkisində də əslində çağırış var. Birinci ayədə olan çağırış bilsin nədir? Buna təfsirçilər nə deyirlər? Rahiməhumullah.
Şəfqət çağırışı deyirlər. Şəfiqət çağırışı, mərhəmət çağırışı. Allah subhanahu wa ta'ala rəhimlidir, mərhəmətlidir, qullarını bu cürünə çağırır. Başqa bir dəlil varmı? Kimisə yadına da düşürmü Quran-ı Kerimdən? Bu cürünə çağırış var Quran-ı Kerimdə. Bir peyğəmbərin çağırışı var, yaxınlaşdırır. Həmişə eşidirsiniz. Xeyr. İbrahim aleyhisselam. İbrahim aleyhisselam atasını, müşrik olan atasını. Subhanallah. Ya əbəti. Ya əbəti. Orada əslində tədən sonra nə var? Ya mütəkəllim var. Atacan. İbrahimin aleyhisselam əxlaqına fikir versiniz. Allahın salamı olsun bütün peyğəmbərlərə. Özünə nisbət edir. Şəfqət edərək çağırır atasını. Baxmayaraq ki, atam müşrikdir. O Allahla onun arasında olan bir məsələdir. Amma məndən tələb olunan odur ki, atama qarşı gözəl mehriban ol. Subhanallah. Və la təqul ləhumə uffin. Onlara uff belə demə. Fikir verirsiniz, İbrahim aleyhisselam və bütün peyğəmbərlərin əxlaqına, ədəbinə, davranışına. Ya əbəti. Eyniylə bu şəfqət çağırışından Allah da bu cürə çağırır Subhanahu wa ta'ala. Tam fikrimi çatdıra bildim, məfhum oldu da bu. Elhamdülillah. İkinci məsələ. Qardaş soruşurdu ki, günahlarda israr etmək. Günah təkrar günah edirəm. Bunun da bağışlanması var mı? Allah Subhanahu wa ta'ala başqa ayda buyurur ki: "Vellezina iza fa'alu fahişatan aw zalamu anfusahum zekerullaha fastaghfiru li zunubihim ve men yaghfiru zunuba illa Allah." Subhanallah. Allah Subhanahu wa ta'ala buyurur ki: "Vellezina iza fa'alu fahişatan." O kəslər ki, bir fuhuş görərlər. Av zaləmu enfusəhum. Yenə nə gəldi burada? Öz nəfslərinə zülm edərlər. Zülmü niyə görə demişdik? İnsan günah edən nə edir? Özünə zülm edir. Bu hal üzərindədir insan. Fuhuş bir iş görüb, Allah qorusun. Və yaxud günah edib. Zəkərullah. Allahı xatırlayarlar. Lə iləhə illallah. Zəkərullah. Fəstəğfəru li zunubihim. Günahları üçün Allahdan bağışlanma dilərlər. Və mən yaghfiru zunubə illallah. Allahdan başqa günahlar kim bağışlaya bilər? Və ləm yusirru və hum ya'lemun. Bir şərtlə ki, onlar etdiyi günahlarda israrlı olmazlar. İsrarla günah etmək olmaz, Allah qorusun. Bir günah bizə bəyan olandan sonra ki, bu iş haramdır, bu günah əməldir, çalışıb nədir, ondan uzaq durmaq lazım. Amma qardaşın sualında olduğu kimi, barakallahu fikum, kimdəsə bu baş veribsə, hətta bu üzrün olsa bilə, insan tərk edə bilmir günahı, nədir? Onu da inşallah ilacı haqqında danışacağım dərsin sonunda. Nə cünə edək ki, bundan qurtulaq. Amma yenə nədir? Heç vaxt ümid üzmək olmaz. Şeytan Allahın düşməni istəyir ki, ümidsüzlüyə aparsın. Bilsin nəyə görə? Onun hiləsi nədir? Qulu ümidsüzlüyə aparsın, sən günah edirsən, bu qədər günahdan sonra tövbə mi eləyəcəksin? Allah sənə bağışlamayacaq. İnsan ümidsüzlüyə gedir, ondan sonra nədir? Onu küfrə aparmaq istəyir, Allah qursun. Allah haqqında pis sənə qərq etmək istəyir. Birdən kimsə soruşar ki, barakallahu fikum, biraz bundan qabaq dediyim kimi, bəs yaxşı, bunların ilacı varmı? Biz düzər olmuşuq günahlara, nə cür edək ki, bu günahlardan xilas olaq? Bu da maraqlı bir sualdır, elə deyilmi? Bu əslində mənim özümdən olan bir sualdır. Allaha sığınıram. Yəni, nə cür edək ki, günahlardan xilas olaq? Elə günahlar var ki, xüsusən də biz elə vaxt çatmışıq ki, Allah qorusun. Günahlar subhanallah. Yəni, qaçınılmaz. O cür edək ki, ən birincisi biz Allahın Subhanahu wa Taala'nın bizi görməsini həmişə gözümüzün qabağına gətirməliyik. Dəfələrlə bu vaxtı danışmışıq dəslərdə. Ən təbudallaha kənnəhə tərahu. Allaha ilə ibadət et ki, onu görmüş. Fəilləm təkun tərahu fəinnəhu yaraq. Onu bacarmasan bil ki, Allah səni görür. Həmişə bunu fikirləşmək lazım. Peyğəmbər sallallahu aleyhi ve sellem Muaz bin Cəbələ nə deyir? Radiyallahu anh. Muaz bin Cəbəl kim idi? Bəzən olur ki, biz eşidirik ayətləri, hədisləri, onun belə deyək də şərhini bilmirik və yaxud dərinliklərinə gidə bilmirik. Niyə görə Peyğəmbər sallallahu aleyhi ve sellem Muaz deyir? Muaz deyirsə bəs bizim halımız nədir? Muaz bin Cəbəl kim idi radiyallahu anh? Sahabəy. Muaz bin Cəbəl Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, ümmətimin halalını və haramını deyir, ondan yaxşı bilən yoxdur. Nə deməkdir? Alim idi Allah'a. Dağ idi radiyallahu anh.
Hətta bəzi rivayətlərdə gəlir ki, qiyamət günü Muaz ibn Cəbəl radiyallahu anh həşr olunacaq. Min addım atandan sonra alimlər onun ardınca nədir həşr olunacaqlar. Alimlərin önündə gedən rəhbər olacaq, sərkərdə olacaq radiyallahu anh. Niyə görə Peyğəmbər sallallahu aleyhi ve sellem Muazı göndərmişdi Yəmənə? Cavabın bayaq dedi də, Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, ümmətimin deyir, halalını və haramını deyir, onun kim bilən yoxdur. Alim birisiydi. Burada nəyə işarə var sizcə? Kim tapar? Bismillah. Elm yaymağa gedəndə, dəvət etməyə gedəndə nə eləmək lazım? Necə insanlar gedməlidir? Bilən adamlar. Çatdı da fikrim sən. Fikrim çatdıra bilirəm. Dəvət edən insanlar elmli olmalıdır. Mən dəvətçiyəm, 40 günlük çıxım, 3 günlük çıxım, 7 günlük çıxım. Bu dəvət deyil. Muaz ibn Cəbəl radiyallahu anh bilərəkdən Peyğəmbərimiz sallallahu aleyhi ve sellem, üzr istəyirəm, bilərəkdən Muazı seçmişdir. Qayıdıram mövzuya. Muaz ibn Cəbələ buyurur ki, Peyğəmbər sallallahu aleyhi ve sellem, İttəqilləhə heytu məkund, Allahdan qorxdur. Harada olursan sonra Allahdan qorxdur. Fikir versin, subhanallah. Bizə lazım olan hissəsiydi. Harada olursa olaq, Allahdan qorxma lazım. Bunlar ilaclardır. Bunlar nədir? İlaclardır. Birinci ilac nə idi? Allahı fikirləşmək ki, Allah məni görür. İnna Allaha kana aleykum raqibə. Allah sizin üzərinizə nəzarətçidir. Neçə ayətlər var. Ələm ya'ləm bi anna Allaha yara. Ələm ya'ləm bi anna Allaha yara. Subhanallah. O ayətləri oxuyub fikirləşmək lazımdır, qardaşlar. Allah sizdən razı olsun. Allah sizə bərəkət versin. Ayətləri oxuyub üzərindən keçmək yox. Oturub fikirləşmək lazımdır. O bilmirmi ki, Allah onu görür. Vallahi bu cürlə insan mücahidə etsə nəfsi ilə. Düzdür, mən deyirəm, mən bilirəm ki, Allahın izniyle bu bir gün, iki gün anlığa məsələ deyil. Amma biz cəhd eləməliyik. Allah görsə ki, biz cəhd edirik, çalışırıq bunun üzərində, Allah bizi yönəldəcək. Sən bir dəfə gözünü tik yerə, iki dəfə, üç dəfə, dörd dəfə, Allahdan qorxub eləmək amma. İnsanlara görə yox. Allah səni yönəldəcək, Sübhanahu Teala. وَالَّذِينَ جَاهَدُوا فِينَا لَنَهْدِيَنَّهُمْ سُبُلَنَا. Kim bizim yolumuzda çalışarsa, Allah Sübhanahu Teala deyir ki, biz onu doğruya yönəldərik, Sübhanahu Teala. Sonra barakallahu fikum ilaclardan ikincisi nədir? Çoxlu sayda istiğfar etmək. Çoxlu sayda istiğfar etmək. Estağfirullah, estağfirullah. Günahları gözümüzün qabağına gətirə-gətir. İstiğfar edəndə Allah Subhanahu ve Taala'nın əzəmətini fikirləşə-fikirləş. Allahın təzimini fikirləşə-fikirləş. Rəbbimizə tövbə edirik, ondan bağışlanma diləyirik. Rəbbim məni bağışlayacaq gözəl zəndə olaraq. Yəni səhər axşam zikirləri var. Orada istiğfar var. O istiğfarları bir dəqiqə, iki dəqiqə qutarmaq lazım deyil. O istiğfarların üzərində dayanmaq lazım. Alimlərdən biri deyir ki, rahiməhullah, həfizəhullah, daha doğrusu, Allah qorusun şeyxi. Deyir, bir gün deyir, oturdum deyir, baxım ki deyir, Subhanallah və bihamdihi zikri nə qədər məndən vaxt alır? Sizdə nə qədər, neçə dəqiqə desək? 17 dəqiqə. 17 dəqiqə deyir, bitirdim deyir. Subhanallah və bihamdihi. Subhanallah və bihamdihi. Subhanallah və bihamdihi. 17 dəqiqə zarafat edir. Biz nəsinə gəlir? Biz də barakallahu fikum bu şeylərdən ibrət almalıyıq. Estağfirullah. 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 Subhanallah, etdiyimiz günahlar istiğfar edə də qəlblərimizi titrətmirsə, etdiyimiz günahların aqibəti, Allahın əzabı, o qəlblərdə problem var. Vallahi qəlb titrəməlidir. Gözlər yaşalmalıdır, subhanallah. Gözlər yaşalmalıdır ki, Allahu Akbar. Mən Allaha qarşı günah edirəm, subhanahu teala. Allah yerlərin və göylərin sahibidir. Heç mənə yaraşarmı ki, mən Allaha qarşı günah edim? Vallahi, Allah bizə qarşı o qədər rəhimlidir ki, o qədər mərhəmətlidir ki, o qədər bizə qarşı şəfiqətlidir ki, eşitdik də ayələrdə. Qul ya ibadiyəlləzinə, la ilə illallah, la ilə illallah. Bu qədər günahların qabağında bizə qarşı Allahın rəhmətinə fikir versin. Heç bizə yaraşarmı ki, Allaha qarşı günah edək? Vallahi günahlardan əl çəkmək lazım. Günahlar insanların həyatlarını qaraldır. Ailələrindən alır, əlindən alır. Ruzularını, bütün neymətləri, bütün onun üzərində olan neymətləri aradan aparır. Günahlara görə Allahdan bağışlanma diləmək lazım. Nə cür bağışlanma? Fikirləşə-fikirləşə. Estağfirullah, estağfirullah. Allahu akbar. Mən nə cür bu əməl etdim, ya Rabb? Niyə görə bunu etdim? Allahım, sən məni bağışla, ya Rabb. Mən sənin qulunam, bilmədim. İkinci məsələ nə idi? İstiğfar. Üçüncü məsələ ixlas olmalardır da bunlar. Dua etmək Allah'a. Allah'a dua etmək.
Bilirsiniz nə üçün dua etmək? Səcdələrdən başımızı qalxıtmayaq. Vallahi billahi tallahi çıxış yolu burdadır. Heç kim bizə kömək edə bilməyəcək. Atalarımız, analarımız, zövcələrimiz, uşaqlarımız heç kim bizə kömək edə bilməyəcək ki, bu günahdan xilas olmamız. Ancaq Allahın rəhməti Subhanahu Taala. Səcdələrdən başımızı qalxızmayacağıq o vaxta kimi ki, gözlərimiz yaşarana kimi, qəlblərimiz titrəyənə kimi. Allahım, bu işdə mənə yardım et, ya Rabb. Allahım, halımı səndən başqa kim bilmir, ey Rabb. Mənə kömək ol. O qədər belə şiddətlə, sınıq, kəskin qəlblə dua etmək lazımdır ki, bu cür olanda, insan belə deyək də, o qədər dua edir ki, qəlbi artıq kövrəlir. Kövrələndən sonra Allah Subhanahu Taala xəzinəsini açır o qullar üçün. La ilahe illallah. Biz də rahat şəkildə giririk Allahın xəzinəsinə, istədiyimizi götürürük. Allahdan istədiyimizə nail oluruq. Allahım, mənə yardım et, ya Rabb. Səcdələrimizdə vallahi, gecə gündüz. Allahım, bu günahdan əl çəkməyə mənə kömək ol. Nə dedik, barakallahu fikum? Birinci necə idi? Allah bizi görür, əhsən. İstiğfar etmək, dua etmək. Dördüncüsü, barakallahu fikum, salih dostlar, salih qardaşlar. Çalışmaq lazımdır ki, tək qalmağa, yəni, örgəşməyək. Adət eləməyək ki, tək qalmağa. Hətta yaxın bir yerə gedəndə, Muhammed Əmin Şenqeyt rahiməhullahın tələbələrindən biri danışırdı. Deyir ki, şeyximiz deyir bizi belə tərbiyələndirirdi. Tələbələrinə deyirmiş ki, hətta bazara gedəndə belə yaxın bir yerdir. Çalışın iki tələbə üç tələbə bir yerdə gedin. Çalışın tək etməyin. Salih dostlar, salih qardaşlar yardım edir Allahın izniyle. Səbəb olur da. Səbəb olur. Hər hansı bir günah etmək istəyəndə heç olmaz belə örgəşək. Birbaşa örgəşə bilmirik ki, tək olanda Allah bizi görür, heç olmaz. Belə örgəşək ki, qardaşlar, mənim yanımda olan qardaşlar, bu cürədə örgəşmək nədir? Yavaş-yavaş bizi ara aparacaq. Allah məni görür, təklikdə olanda da Allahdan qorxmağa aparacaq. Salih dostlar, salih qardaşlar, həmişə onlarla bir yerdə olmaq, onlarla bir yerdə oturmaq, həmişə nədir? Çalışıb elə insanlarla bir yerdə olmaq. Uzun Allahdan dilərəm ki, Allah subhanahu teala eşitdiklərimizi bizim üçün faydalı etsin. Allah subhanahu teala bizi Allahdan qorxanlardan etsin. Və Allah subhanahu teala bizi sözlərimizdə və əməllərimizdə ixlaslı olan qullardan etsin. Subhanakallahumma bihamdik, əşhadu an la ilaha illa anta, astaghfiruka wa atubu ilayk.